Quba rayonunun Dəlləkli kəndində 5 nəfər qidadan zəhərlənərək xəstəxanaya yerləşdirilib. Azərbaycan Qida Təhlükəsizliyi Agentliyindən reala verilən məlumata görə faktla bağlı araşdırma aparılır. Agentliyin əməkdaşları tərəfindən xəstəxanaya yerləşdirilən həmin şəxslərin qəbul etdikləri qidalardan nümunələr götürülüb və ekspertizadan keçirilməsi üçün Qida Təhlükəsizliyi İnstitutunun müvafiq laboratoriyalarına təqdim edilib. Laborator müayinələr nəticəsində həmin hadisənin qida zəhərlənməsi olub-olmaması müəyyən ediləcək və müayinənin nəticələri ilə bağlı geniş məlumat veriləcək. Zəhərlənən şəxslərin vəziyyəti barədə Reala Səhiyyə Nazirliyinin mətbuat katibi Pərviz Əbubəkirov məlumat verdi. Xəstələrin mədələri yuyulub, onlara tibbi yardım göstərilərək xəstəxananın yoluxucu xəstəliklər şöbəsinə yerləşdiriliblər. Hal-hazırda vəziyyətləri normaldır. Xəstələrdən götürülən nümunələr ekspertiza üçün Gigiyena Epidemiologiya Mərkəzinə göndərilib. Nəticələr əldə edildikdən sonra zəhərlənmənin dəqiq nədən baş verməsi bəlli olacaq.